Niagara Şelaləsi yaxınlığında Birləşmiş Ştatlar-Kanada körpüsünün Amerika tərəfindəki keçid məntəqəsində avtomobil partlayıb. Federal Təhqiqatlar Bürosunun Buffalo-dakı sahə ofisi açıqlamasında bildirib ki, Göy Qurşağı körpüsündə baş verən hadisə araşdırılır. Kanada baş naziri Justin Trudeau partlayışı çox ciddi vəziyyət adlandırıb, nazir bildirib ki, ərazidəki 4 sərhəd keçidi bağlanıb, Buffalo Niagara beynəlxalq hava limanı bütün avtomobillərdən təhlükəsizlik yoxlamalarına başlayıb. Hörmətli spiker, Niagara Şalayəsi yaxınlığında Göy Qurşağı körpüsü keçid məntəqəsində avtomobil partlaması açıq-aydın çox ciddi hadisədir. Çoxlu suallar var və biz mümkün qədər tez cavab almağa cəhd edirik. Biz Amerika Birləşmiş Ştatları rəsmiləri ilə sıx əlaqə saxlayırıq və onlarla yaxından işləməyə davam edəcəyik. Yenilikləri təqdim edəcəyik. Verə biləcəyim yeniliklər budur ki, hazırda Göy Qurşağı Burulğan, Queensland və sülh sərhəd keçid məntəqələri bağlıdır. Ölkə üzrə bütün sərhəd keçid məntəqələrində əlavə tədbirlər həyata keçirilir. Biz bu hadisəni fövqəladə sürətdə ciddi qəbul edirik.